Selamlar izleyiciler. Bugün yine yeni bir videoyla artık karşınızdayız. Bugünün konsepti köhnə videolarımızdan birinə bənzəyəcək demək olar. Nə edirik? Auksion saytlarına nəzər yetirəcəyik. Yəni hansıları var, necə işləyirlər, yəni ki orada nə axtarmaq olur, ümumiyyətlə auksion nədir? Bunları əhatə edən bir videomuz olacaq. Videoya keçməzdən öncə sizə xüsusilə xəbərdarlıq etmək istəyirəm. Videoları bəyənib kanala abunə olmayı unutmayın. Artıq 1000 aboneye yaxınlaşırıq və əgər 1000 aboneye çatsaq çox özel bir video gələcək. Yəni çox səbirsizliklə özüm də o videonu çəkməyə gözləyirəm inşallah. İzləmədə qalın, möhtəşəm şeylər olacaq. Ümumiyyətlə hərraz deyiləndə ağla ilk gələn, məsələn, kinolarda görmüş həyatdan bir məhsulu, məsələn, açıq artırmaya çıxarılır və hərraca çıxarılır. Hamı ona bir qiymət qoyur və ən çox qiyməti qoyan şəxs onu alır. Amerikada da belə bir şəbəkə qurulub, hansı ki, avtomobillər hərraca çıxarılır və müəyyən bir qiymətə satılır. Məsələn, vurulduqdan sonra təmir etdirməkdə də sığorta şirkəti onları hərraca çıxarır və müəyyən qiymət daxilində satıcılara satır. Və Amerika bunu neyinib? Copart deyə bir, məsələn, saytımız var. Bu saytda bütün dünya üzərindən iştirak edib auksiyona qoşulmaq olar. Bundan əlavə fərqli-fərqli saytlar var. Onları birazdan mən sizə təqdim edəcəm. Təqribən 2018-19-cu illərdə, yəni daha erkən də ola bilər, 17-nin sonlarına doğru Azərbaycanda da artıq Amerikan avtomobilləri artmağa başladı. Şirkətlər quruldu, gətirənlər oldu, müəyyən şəxslər var idi, hansı ki onlar gətirirdi. Təzə-təzə ilkin vaxtlar idi onlar. Ondan sonra artıq günümüzdə Azərbaycanda kifayət qədər maşın gətirən şirkətlər var, maşın gətirən şəxslər var. Hətta Amerikanı buraxıb Koreyadan, Yaponiyadan gətirən şəxslər də var. Yəni ki, auksionlara qoşulanların miqdarı artıb. Bundan əvvəl isə Azərbaycanda təqribən barmaqla sayılacaq qədər Amerikan avtomobil görə bilərdik. Ya hansılar ki həqiqətən Amerikadan gətirdiriblər. Amma ki Amerika auksionları uzun illərdir artıq davam edir. Sadəcə bizə son 2-3 ildə ən aktual dövrüdür. İlkin vaxtlarda hətta Amerikanka maşın sürürəm deyiləndə Vincod deyə bir anlayış ümumiyyətlə gəlmirdi heç kimin ağlına ki mən oturum da Vincoduna baxıb. O da demək olar ki son 2-3 ildə bu şirkətlərin və gətirənlərin sayı artdıqdan sonra artıq əmələ gələn bir ifadədir. Hansı ki Vincodu verin baxım. Videonu çox uzatmadan istəyirəm yavaş-yavaş sizi ekrana yönəldim və ekranda birlikdə bir neçə sayta girək və həmin saytların quruluşuna, qeydiyyatına falan baxaq. Keçək bura. So, artıq ekrandayıq və avtomobillərə baxmağa başlayaq. Deməli, iki saytı bugün incələyəcəyik. Bunlardan biri Copart'dı. İkinci sayt isə EIIE olaraq ya da ki IAAI deyə tələffüz eləyə bilərik. Tam olaraq açılışını bilmirəm, açığına yalan deyim, amma ki, yəni saytın adı budur. Ən aktual iki saytdır, hansılar ki, buradan avtomobillər alınır və Azərbaycana gətirilir. İstəyərdim Copart'dan başlayaq, gəlin belə edək. Qeydiyyatı çox sadədir, açığı bunu izah eləmək istəmirəm heç. Yəni ki, özünüz bir neçə ad, soyad, mail istəndiyiniz. Sadəcə burada belə bir hal yaşanır ki, məsələn, auksiyon oynayacaqsınızsa əgər sizdən İki növ qeydiyyatın davam etdirilməsi üzrə iş gözləyir. Hansı ki, məsələn, bir dəfəlik auksiyonda iştirak etmək üçün fərqli cür, bir neçə dəfə auksiyonda iştirak etmək üçün isə fərqli cür növlər var. Üyəliklər deyək, abunəliklər deyək. Necə ki, müəyyən kino saytlarında və yaxud hansısa saytlarda abunə edirlər var. Eyni qaydada Copart da bunu sizə təqdim edir. Mənim onsuz da qeydiyyatım olduğu üçün mən istəyərdim ki, direkt giriş eləyim. Uzun oldu, təbii ki, bilirəm, amma deməli, mən də bura daxil olduqda, təbii ki, mən də auksiyon oynamadığıma görə bu hesab ilə məndən qeydiyyatımı tamamlamağımı istəyir. Mən bunu sonra eləyəcəm. İstəyirsiniz, bir baxaq. Qeydiyyatımızı davam elətdirək, complete registration eləyək. Deməli, burada iki növ verir bizə. Basic və Premium abunəliklər. Burada onların hər birinin haqqında yazıb. Məsələn, 59 dollar illik ödəsəniz nə edə bilərsiniz? 299 dollar edəsəniz nə edə bilərsiniz? Məsələn, burada deyir ki, öz axtarışınızı qeyd edə bilərsiniz. Bir neçə auksiyonda eyni anda baxış və alış edə bilərsiniz.
falan filan yani bu tip şeylerdi. Birbirinden fərqləndirən cəhətləridir. Avtomobil axtarmaq üçün Find Vehicle hissəsinə Vehicle Finder'a daxil oluruq. Burada bizə təkcə avtomobil deyil, bir neçə növ belə deyək, nəqliyyat vasitəsini göstərir. Məsələn, bot ola bilər, nə bilim, velosiped ola bilər, motosiklet ola bilər. Yəni fərqli-fərqli istənilən növ nəqliyyat vasitəsini gətirə bilərsiniz. Məsələn, gəlin il olaraq 2015'ten yuxarı deyək ki, məsələn, maşın axtarırsınız. 2017'ye qədər olan, hətta 16'ya qədər olan. Məsələn, axtarmaq istəyirsiniz BMW. BMW-ni qeyd edirsiniz. Model olaraq da məsələn deyirəm 5-ci seri axtarırsınız. Buradan axtarışa verirsiniz. Axtarışa bir neçə maşın çıxır. Yəni hal-hazırda burada 103 səhifəlik, yəni ki, avtomobil var. Yəni avtomobil sayı həddən artıq çoxdur Copart'da. Məsələn belə deyək. Hər gün demək olar, yəni 6 bazarı çıxmaq şərti ilə səhv etmirəmsə, demək olar hər gün aksionlar olur. Yəni bunun qrafiğini kalendar olaraq buralarda görə bilərsiniz, aksion hissəsində, aksion kalendarından. Və mənim gördüyüm qədər hər aksiona təqribən 170-180-ə yaxın avtomobil girir. Yəni bu say hesabı ilə düşünsəniz həddindən artıq çox avtomobil deməkdir. Misal üçün burada özünüzə uyğun kriteriyaları seçə bilərsiniz. Məsələn, ilk olaraq belə deyək, burada bir neçə şərtlər bizə göstərir. Hansılar ki, mən bunları köhnə videolarımın birində izah etmişəm tam olaraq nə olduğunu. Tam olaraq deməyə, yəni qısa formada izah etmişəm. Oradan girib baxa bilərsiniz. Məsələn, buy it now demək, məsələn, avtomobili auksiyona qoyulub və müəyyən bir qiymət qoyulub. Deyək, Turbazdakı kimi, məsələn, 21 min dolar. Ya yani 21 min doları həmin andaca ödəyib auksiyona qoşulmadan avtomobili ala bilərsiniz. Məsələn, run and drive kateqoriyası deyildikdə avtomobil həm işə düşür, həm hərəkət edir. Yəni ki, ən problemsiz avtomobillər olaraq hətta qeyd olunur. Məsələn, engine start proqram bunların hər biri fərqli-fərqlidir. Məsələn, içlərinə girib oxumaq olur təbii ki bir-bir. Belə izah edin. Məsələn, biri deyir ki, məsələn, mühərrik işə düşür, amma hərəkət yoxdur. Biri var, ümumiyyətlə mühərrik işə düşmür hər hansı bir səbəbdən. Offside isə səhv etmirəmsə, vaxtından əvvəl aksiona düşən avtomobillərə deyilir. Yəni bu tip avtomobillərin seçə bilərsiniz. Məsələn, gəlin biz Run and Drive seçək. Make hissəsini seçmişik, 10 BMW-di, modelimizi də seçmişik, 5-ci seriyadır. Gəlin modeli biraz daha qısaldaq. Məsələn, biz 528 istəyirik deyək, 535 dizel istəyirik məsələn deyək. Neçə oldu? 17 burada, 2 burada. 19 dənə avtomobilimiz oldu. İli seçmişik, odometr. Odometr deyəndə, yəni probegi nəzərdə tutur. Burada less than 25 min olan hissə də var. O hansı ki, yəni 25 min milə qədər olan avtomobilləri göstərir. Hal-hazırda bizim seçdiyimizdə məsələn yoxdur. Ona görə ən qısası 25 mindən 50 mini seçək. Gördünüz, o qədər istədiyiniz kriteriya qısaldı ki, sadəcə 2 avtomobil qaldı əlimizdə. Hansılar ki, ümumiyyətlə hələ ki, burada satış vaxtı deyək ki, qeyd olunub. Hansı ki, ümumiyyətlə hələ satışa verilməyib, bəlkə də verilməyə bilər, fikrindən dəyişə bilər. Yəni, burada upcoming lot deyiləndə avtomobil ya ümumiyyətlə auksiona girməyə bilər və yaxud da ki, 3-4 aydan sonra girə bilər. Yəni, hal-hazırda satıcı bunu düşünür. Məsələn, bəzi avtomobillər var, future yazılır. Gəlin elə onlara baxaq, sonra əlavə edərik. Future yazılan, məsələn, bu avtomobil future-dür. Yəni, yaxın bir həftə, 2 həftə ərzində avtomobil artıq satışa buraxılacaq və auksionun müddəti dəqiqləşəcək. Əgər ki, auksion müddətini lap dəqiqliklə görmək istəyirsinizsə, onda da, gəlin bunu da itirək. Məsələn, artıq bu avtomobil saatı dəqiqliklə məlumdur ki, məsələn, bu saatda auksionudur. İstəyirsiniz gəlin elə avtomobilə belə bir giriş edib, ilk avtomobil olaraq baxaq görək, avtomobildə nələr var və nələrə diqqət etməliyik biz bu avtomobilə baxanda. Avtomobilin şəkilləri tam dəqiqliklə qeyd olunur. Hətta HD formada şəkillər də qeyd olunur. Məsələn, bunda olmasa belə arxa vuruqlu avtomobildir. Salonun şəkillərinə qədər hər bir şeyi xüsusilə qeyd edirlər. Misal üçün, bu artıq avtomobilin mühərrikin işlədiyini də göstərir. VIN kodunu da bura qeyd edirlər. Burada deməli olan hissədə avtomobilin ili və ayı yazılır. 10-cu ayın 15-ci, 15-ci ilin 10-cu ayı deyək. Amma avtomobil burada 2016 olaraq görürsünüz. Ona görə də Azərbaycanda bəzi avtomobillər var, hansı ki VIN kod vurduqda başqa il yazılır. Məsələn, 2014 yazılır. Amma avtomobil bizim qeydiyyatdan keçəndə tex pasporta 2013 olaraq yazılır. Məsələn, mənim avtomobilim də elədir elə. Bu tip hallar ola bilər.
Avtomobilin burada deməli nələri yazılır? Birinci VIN kodunu verilir. Əgər siz qeydiyyatdan keçməmisinizsə, kopartda belə gəzirsinizsə, VIN kodu görə bilməyəcəksiniz. İkinci hissəsində dokument tipi göstərilir. Amerikanın bir xəritəsini açın məsələn. Və Houston'u orada Houston'u orada qeyd edin. Deyək ki, Amerikanın xəritəsini açıq, hansını açıq ki, belə daha məntiqli olsun. Ah, gəlin buna baxaq. Bu Amerikadır məsələn, bildiyiniz tanıyırsınız Meksikası və görürsünüz sahilə yaxın bir şəhərdir. Bu o deməkdir ki, yəni bunun gəlişi də ucuz başa gəlir. Çünki daxili çatdırılma ödənişini eləmirsiniz elə bir ki, və yaxud daha az ödəyirsiniz. Deyək ki, məsələn deyirəm, maşın Nevada'da olduqda avtomobilin artıq oradan sahil tərəflərə gəlməsi üçün müəyyən bir məbləğ ödənir. Kaliforniyadan gəlişi daha uzun başa gəlir, düzdür. Onun səbəbini sonra izah edərəm. Məsələn, deyək ki, North Dakota'dan gəlib sahilə tərəf gəlməyinə daşınma xərci, deyək, daxili daşınması, Nokato'dan sahilə qədər gəlməyi daha fərqli qiymətli, nəinki məsələn Missouri'dan, nəinki məsələn Georgia'dan və ya bayaq dediyimiz kimi Houston'dan. Ya bunlara xüsusi diqqət etmək lazımdır avtomobillərini seçərkən. Bundan əlavə bizdə bir neçə bizdə zədə tipi var. Məsələn, bunu damage hissəsində qeyd edirlər. Bioazar kimikal olsun, yanmaq olsun, yəni ki, bir neçəsi. Hətta burada həddindən artıq çoxdur. Bunların haqqında da mən söhbət eləmişəm. Ən idealları adətən vandalizmlər sayılır. Vandalizm deyilsə nə nəzərdə tutulur? Avtomobil ya oğurlanıb, ya yerindəcə içinə girilib, sökülüb, məsələn, magnetofonu falan oğurlayıblar. Bu avtomobillər adətən ən etibarlı avtomobillər sayılır. Nəyə görə? Çünki bizim dilimizdə desə best crash olur. Yəni ki, hər hansı bir problem olmur. Sadəcə avtomobilə oğru girib, belə deyə, nəyəsə oğurlaya bilər daxili hissələrinə və ya xarici buferi söküb aparıb, məsələn. Bu tip hallar olur. Gəlin Copart'ın elə bir avtomobilinə baxaq ki, məsələn, orada bizə HD formada da, məsələn, şəkillər təqdim etsin. Onların üzərində də bir neçə şey sizə göstərmək istəyirəm. Gəlin, məsələn, bu avtomobilə baxaq. Toyota Camry L. Toyota Camry L modelidir. Görürsünüz, deməli, Primary Damage All Over yazılıb. Yəni ki, avtomobil bir neçə hissəsindən zədə alıb, çönmüş də ola bilər. Deməli, HD hissəsində bastıqda və şəkili yaxınlaşdırdıqda şəkillər daha HD formada, daha yaxından, məsələn, baxa bilərsiniz. Düzdür, bu maşında çox hissəsi zədə alıb. Məsələn, farasının qırılıb-qırılmamadığını dəqiqləşdirmək istəyirsinizsə, yaxınlaşdırıb faraya diqqətinizə baxa bilərsiniz. Bu avtomobilə hal-hazırda $3,650 qiymət qoyulub. Yəni, auksion hələ ki başlamayıb, düzdür. Məsələn, buradan istədiyiniz qiyməti seçə bilərsiniz. Məsələn, $5,000 yazırsınız. Və auksion başladıqdan sonra 5000-dən yuxarı qiymət qoyulmasa, siz o maşını almış olacaqsınız artıq. Yəni, əvvəldən qiymət qoymuş kimi hesab olunur. Və əgər ki, deyək ki, 5000-dən başlamışsınızsa, deməli, artıq bu avtomobilə növbəti qiymətlər 5000-dən daha yuxarı qoyulmalıdır ki, ala bilsinlər. Yəni, bu tip hallarda olur. Auksionlara girib baxmaq üçün, məsələn, günün auksionlarına girirsiniz və burada hər birinin başlayacağı vaxtı, adı, region, hara satır, yəni Copart'dan başqa bir yer olmadığını, artıq Copart'ın auksionlarını göstərir bura. Əlavə məlumatları var. Bundan əlavə neçənci seriya maşınları, avtomobillər burada qeyd olunur, məsələn A seriya, B seriya, C. Bunlar qeyd olunur və neçə avtomobil var. Bir axt bunu deyirdim sizə. Məsələn, 172 avtomobil bu auksionda, 170 avtomobil bu auksionda var. Girib avtomobillərin siyasi ilə də tanış ola bilərsiniz ki, bugünə olan auksionda hansı avtomobillər satılır. Təbii ki, növbəti videolarımızda əgər bu videolara maraq gələrsə, birlikdə auksiona da qoşulub canlı halda alınan avtomobillərə baxa bilərik, neçə alınır, qiyməti necədir və yaxud proses ümumiyyətlə necə gedir. Onlara da istəsəniz birlikdə baxa bilərik. Növbəti saytlarımızdan biri IAAI-dır. Yəni ki, bu saytda da qeydiyyatdan keçmək, hətta Copart'dan belə asandı, əlavə sizdən nəsə tələb eləmir. Buradan da biz girişimizi edək. Deməli, burada da bizdə qeydiyyatdan keçdikdən sonra artıq yenə eyni şey tələb edir. Public account və licensed account olaraq profilinizi belə deyək, müəyyən bir abunəliyə keçirməlisiniz və ona uyğun artıq auksionlarda iştirak edə bilərsiniz.
Gəlin biz misal üçün bu saytda da canlı aksiyonlara baxmağa cəhd edək, görək canlı aksiyon var mı? Qoşulaq. Burada təbii ki mən robot olmadığımı sübut etməliyəm. Bu qədər bəsit. Həqiqətən robot deyilmişəm mən. Bu aksiyon hələ ki başlamayıb. Martın 16-sı 18:30-dan sonra başlayacaq axşam vaxtı. Təbii ki aksiyonun belə deyək, avtomobillərin artıq bağlanış vaxtı olur. Hansı ki ondan sonra qiymət qoymaq olmur və ondan 1 saat sonra aksiyon başlayır və sıralama buna uyğun keçirilir. Hər avtomobilə də bir 30-40 saniyə təqribən aksiyon müddəti düşünsək. Deyək ki məsələn siz 89-cu avtomobili seçmişsinizsə, artıq sizə məsələn 9-un yarısı 9 yox, 12-də girsəniz daha məsləhət olar. Çünki avtomobil artıq o vaxta gəlib çıxacaq vaxtına. Yenə eyni qaydada, yəni ki bu saytda da demək olar ki Copart ilə eyni şeydir. Yəni eyni qaydada avtomobilləri istədiyiniz seçirsiniz və yaxud axtarış hissəsini yazırsınız. Məsələn gəlin biz X5 yazaq görək nə çıxır. İstədiyiniz avtomobilin növünü, yanacaq növünü də hətta əlavə edib axtarışınızı daha da qısalda bilərsiniz belə deyə. Yəni daha geniş spektrdənsə daha qısa spektrlə baxa bilərsiniz aksiyonlara. Məsələn 2018-in 1X5-i var. Yenə demək olar ki eyni şeylərdir. Run and Drive burada da kateqoriyası təbii ki digərləri ilə demək olar eynidir. Bir neçə fərqləri nəzərə almasaq. Yenə eyni qayda açarı göstərir. Odometri deyəndə yəni ki probeqini göstərir. Primer damage məsələn burada deyir ki məlum deyil. Yəni ki ilkin bunun problemi məlum olmadığını göstərir. Amma avtomobilə geniş baxdıqda 2-3 ilin avtomobilidir. 24 min mil probeqi var. Və inanmıram ki, bu avtomobildə nəsə ciddi bir problem ola. Yenə də Carfax-ına baxmaq daha məsləhətdir. Hal-hazırda bizdə alıcı kimi qeydiyyatdan keçməyimizi istəyir, qeydiyyatımızı tamamlamaq istəyir. Məndə hələ ki, tam olaraq elə deyil. Ona görə VIN-kodu bizə sərbəst formada rahat göstərmir. Bu saytın Copart-dan daha xoşuma gələn hissəsindən biri nədir? Avtomobilin mühərrikinin işə düşməsini göstərir. Məsələn, girək, baxaq. Xod da verək. Bəli, burada mühərrik hal-hazırda işləyir və bunu bizə təqdim edirlər. 10 saniyəli video ilə, yəni mühərrik həqiqətən işlədiyini göstərir. Və avtomobilin açarını bizə təqdim edir. Bir dənə də 360 kamera deyə bir görünüş verir. Yəni maşını sanki ətrafına fırlanıblar və çəkiblər. Bu da bizə daha geniş məlumat verir avtomobil haqqında. Daha rahat baxa bilirsiniz. Yəni şəkillərdə bəzən elə hal olur ki, görmək olmur. İnteriyer dedikdə yenə eyni qaydada avtomobilin içini də indi əlindən gəldiyi qədər qardaş çəkməyə çalışıb fırlanıb dərisinə falan, arxa oturacaqlara, yuxarı panorama lüktü görürsüz məsələn. Hər bir şeyinə ətraflı formada baxa bilirsiniz. Eşitlilik məsələsi bunlarda da var. Yenə eyni qaydada əksər maşınlarda HD formada məsələn basıb yaxınlaşdırıb baxa bilirsiniz. Nəsə dostlar, videomuz bu qədər. Ümid edirəm ki, videonu bəyənərsiniz. Ətraflı formada əgər aksiyonlara qoşulmağımı istəyirsə, təbii ki, kanala abunə olub videoları bəyənməyi unutmayın. Yenə deyirəm, gələcəkdə çox gözəl videolar olacaq. 1000 abunə olmağı unutmayın. Özünüzə yaxşı baxın, görüşərik növbəti videolarda.